Həqiqətən də reklam kimi olmasın da, bildiyin necə? 23 nömrəliyindən üzbəüz mağazadır. Beauty. Belədir qızlar, real beauty-dir, nə idi, belə idi. Amma bildiyin, istədiyim hər şeyi tapmışam da yəni. İstədiyim hər şey. Belim. Bir dəqiqə. Nargizə. Nargizə, çox sağ olun hədiyyələrə görə. Qəşəng idi. Medipil hər mağazada var. Mən tapmadım da. Bax, iş orasındadır ki, mən tapmadım. Və mən tapdığım yeri sizə deyirəm. Hə, evin yanı. Bilmirəm hara, ha, kimin evinin yanı. Güzəlliyin şaka mı? Mənzərə olsun, mən de gözəllik. Bunlar nə danışırlar? Arada nə olar? Ərimi bura qoşum. Zemun... Ayda kim idi mənə hədiyyə atan bacı? Z... Mentor. Çox təşəkkür edirəm hədiyyələriniz üçün. Əliniz qolunuz var olsun. Deməli, bacı nə olar? Mən həyat yoldaşımı bura qoşum. Arada tərifliyin də. Üzün nə əcəb təmizdir. Mən Günəlin yanına gedirəm qızlar üzüm üçün. Təmiz deyil. Bak, çıqılı çıqılı. Ba, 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 ba. Görsən çıqılı çıqılı. Yaxından nöqtələrim var. O dərəcədə təmiz deyil yəni. Aa, səs gəlmir ki. Boy. Hər halından. Ciddi sən çox qəşəksin. Ya bileyim. Ay Allah bətən var. İndi mən bunları bir-bir çıxardığında belə eləyəcəm. Kızlar nars. Öpüp gözümüzün üstüne. Bizde makyaj bilirsen de kızlar böyle öpüp gözün üstüne koyur. Mən helə eləyəndə yoldaşım belə eləyir. Dünya malı dünyada qalacaq. Allah vuracaq belindən. Deyirəm Rövşən qızam da nə olar ki? Qadınlıqda. Qadınların hamısı helədir. Makyaj görəndə helə eləyir. Belə eləyir mənə. Eybi yoxdur. Eləsin. Neyniyək? Neyniyək? Hə. Biri yazıb ki, yoldaşını düz edir. Yoldaşımı sevirsən. Yo, elə belə prosta. Nə bilim, cəmiyyət xətrinə, o flankəs xətrinə, dayın uşaqlarımın atası da tulluyası döyürəm ki, Şahin, çox sağ olun hədiyənizə görə. Nə mindi? Dayındı qaynanam deyib ki, yaşamalısan da bununla. Qaynatam da deyib ki, da uşu fşo. Hə, atam da dedi ki, bacı biz səni ve bacı nədir kızım? Ay, bu əlimdən şişmişdi. Biz səni vermişik ərə. Getmisən ərə. Oradan ölüm gələr. Ondan ötürü də bacı. Qardaşınızı yola verirəm. Qardaşınız olsun. Bəli. Ay Allah. Prosta qiymətini deyə bilmirəm də neçəyə almışam. Çünki zad olacaq, şey olacaq, olmadı. Elə olmadı da. İndi elədir də neyniyək? Hə, kökərimiz... Elə demə. Elə demə. Xahiş edirəm. Yoldaşınca. Mənim yoldaşımın nə Instagramı var, nə də ki zadı var. Nəydi onun adı? TikToku var, bacı. Görmürsən necə belə ürəyim açıq. Görmürsən necə belə hər ağzıma gələn. Neyse. Neyse. Yaxşı, vaxtımız gedir. Gəlin makyajlara başlayaq qızlar. Bunları onsuz da bir-bir görsək. Ay Allah, məndən soruşduğunuz pomada Wet n Wild'ın nömrəsini tapdım oradan. 23 nömrəliyindən üzbəüz mağazadır qızlar. Her şeyi tapdım oradan. Axtardığım, itirdiyim, tək tək o belə deyirdim, oradan alım, onu alaram, buradan alaram hamısını. Siz nə deyir? Siz Miro'nun yoldaşısınız. Yasəf bilirəm. Siz Miro kimdi? Bacı gör, mən boşaltdırabilirsən. Sənə deyirəm ki, yoldaşımın Instagramı yoxdur. O demək deyil, baldızımın, qaynanamın, onların qorqohumun Instagramı yoxdur. Deyirəm ki, yoldaşımın Instagramı yoxdur. Demirəm ki, nəsinin Instagramı yoxdur. O kimdi bacı? O dediğin adam kimdi? Müğənni. Böyle müğənni var. Yenə müğənni var. Tak. Miro. İndi Miro'nu axtaracaq. Ay Allah. Ne vaxtın yoxuydu? Ay Allah. Instagram'da var. Miro. Məhəmməd İskəndarov. Budur bacı.
Dedik bizimkilerdendi. Budu bacı. Ha odu. Evlisen bacı. Üstünden utan. Her şey verirəm. Kardeşimiz olsun. Mışını ananı. Ne ter? Story paylaşır. Babam beni her işi yapabileceğim şey. Burada biraz zade herhalde. Ama eybi yoktu. Da indi oğlumuz da Azerbaycan oğlusan. Allah canımı sağ eləsin. O da evlidir. Bu nədə düşçü? Nədə düşçü? Diriyor. Bacı ne dedi ki? Hiç ne demedi yahu. Nasıl dedi ki? Ağır ol, biraz ağır ol. Xahiş edirəm. Aynı. Deməli, qayçılarımın hamısını yığıb aparmışam. Denən nə olub? Hamısını özümlə aparmışam. İndi and içməyə bir dənə qayçım yoxdur ki götürüm. Aynur xanım aldıqlarının səhifəsini tag elə. Qız biz niyə? Səsin superdi. Hə, səsi superdi. Mən də elə bildim mən deyirsəm. Ay Allah. Buna bax, əydim. Neyse, söhbət kimi. Yaxşı, bunu sonra göstərərəm kızlar sizə. Əsas odur ki, gəlin biz makyajımızı edək. Düzdürmü? Gəlin biz makyajımızı edək. Tak. Ay Allah, nədən başlayırdıq biz makyajı? Bak, görsən məni danışdırdınız. Məni danışdırdınız. Məni danışdırdınız, zad eləyə bilməz. Eybi yoxdur. Hara belə işe, hambalçılığa. Məni orada kızlar gözləyir. Bu nədir? Ay, orada bir dənə şey vardı kızlar. Bu bizim yerli brenddir, Bigland'dı da. Səhv etmirəmsi kreditlər də var. Səhv etmirəmsi. Siz Banu'nun bacısısınız? Yox. Не тяжело с детьми работать. Они же большие уже. Burnunuzu kim edib? Sən soruşma, mən deməyim. Xahiş edirəm. Belə blenderlar da var. Beauty blender. Vaşı, ümumiyyətlə, mənim xoşum gəlir. Bizim belə yerli brendlər belə şey eləməyə çalışırlar. Qəşəng-qəşəng şeylər şey eləməyə. Samira Dili Diti, Samara Dila. Mən keserevi olmayıb mənim də qızlar. Bizdə neydi ay Allah məndə? Normal doğuş olub. Oğlanlar yoxdur da burada, düzdürmü? Nə gəzir oğlan burada? Danışa bilərik söhbətləri. Marka adı çəkməyin qız. Yo, marka adı çəkmə. Görürsən, bax TikTok icazə vermir də. Deyir marka adı çəkmə. Şu. Hə. Oğlan da var burada. Qızlardır hamısı. Kef edin. Vaqif yazıb kef edin. Aldıq, qəbul etdik. Can. Onda oğlan. Bak, bir tane prosta. Oğlanlar nə gəzir burada? Xahiş edirəm. 10 bir tane deyil. Mən biraz belə özümə gəlim də. Nə olar? Oğlanlar nə gəzir burada? Hə? İt günündə oturmuşuq qızlarla söhbət edirik. Prost da maraqlı da, hele belə demirəm. Gedək mənlə bunu yaş eləyək. Biz ay Allah, arxaya bax, arxaya bax bir dənə, arxaya bax. Yerdəki trend yoldan gələn sifarişlər, nə bilim nələr. Bir dənə, mən bəxtim gətirib ki, qaynanayla bir evdə qalmamışam. Allaha and olsun. Qurban, bir dənə ya. İçmisən, tulla. Nə gəzir bu burada? Belə gəlin olar. Kremin adındır. Midi pildir kızlar. Midi pil dünyaca meşhur şeydi. Ay neyse.